İnfluencer Asiya Aslanova keçmiş əri fotoqraf Fuad İsmayılovla yaşadığı evdən köçüb. Bununla bağlı bloger Instagram səhifəsində məlumat yayıb. Asiya bildirib ki, onun yaşadığı bu mənzil məhkəmənin qərarı ilə satılıb və bölünüb. Bugün bu evlə tamamilə sağollaşdıq və Aşkı Memnu serialının finalındakı mahnı yadıma düşdü. Yeni evim mənim üçün çox gözəl şeylər gətirəcək, hər şey əla olacaq. Bu arada nədənsə çox insan elə bilirdi ki, bu ev mənə verilib. Xeyr, ev məhkəmə qərarı ilə satılıb və bölünüb. Sadəcə bu müddət çox uzun və yorucu keçdi, amma sonu yaxşı oldu. Qeyd edək ki, keçmiş cütlüyün iki övladı var.